Qonaqlarımız var, əziz tamaşaçılarımız. Qonaqlarımız Azərbaycan Milli Kulinariya Assosiasiyasının idarə heyətinin üzvü, qida texnoloqu Ağa Salamov və aşpaz Çingiz Əsgərov. Xoş gəlmisiniz. Sabahınız xeyir olsun, xoş gəldik sizi səhər çağında. Tural bayaq burada nə istəyə eləyirdi, mən dedim, ağa mənlə cəhz almışam. Bir balaca cəhd elədim ki, mənəvi qidadan sonra bir balaca da qidalanaq. Nə deyərdim, pərdə arxası hamın orada. Bu dəqiqə işdə hazır qalxıb. Mənim özüm də səhərlər yemək, belə dolma yemərəm məsələ, amma baxıram ki, indi bu dəqiqə onu hamısını yiyərəm. Ağa müəllim, bəli, hər dəfə bir yeniliklə gəlirsiniz bizim studiyamıza. Biz söhbətin gecində ətraflı hər bir mövzudan danışacağıq. Bəli, amma bax, bu mənə çox maraqlı gəldi. Bu nədir belə? Tərs dolma deyirlər bunun adına. Bu, deməli, tərs dolma. Niyə məhz tərs? Çünki bu ət üstü olduğuna görə, biz bildiyimiz kimi dolma çəşidləri çoxdur. Yarpaq dolması var, biber dolması var. Yəni, yarpaq məsələ üstü olur, tərəvəz üstü olur, amma bu dəfə ət üstədir. Ona görə də ona tərs dolma deyirlər. Aha. Tural, sən onun da adına mütləq baxmalısın. Elnur olsa, indi orada bir dənə də dolma qalmamış tartır. Mən onun da adına, mən burada olan hər bir dadan bir şeyin də adına baxmaq istəyərdim. Aha. Buyurun, onu hazırlamış texnologiyasından bağlı. Hazırlama texnologiyası belə ki, adi dolma içliyidir, bildiyimiz kimi. Buyur, bəli, həlbəttə. Buyur. İcazı və siz servis edəyərdim. Çox yaxşı olardı, bəli. Və biz təşəkkür edirik ki, bizim aşbazımız bizə bu işdə Çingiz Əsgərov köməkliyi göstərəcək. Aha. Cangir. Biz də Cangir Əsgərov. Aha. Cangiri, icazı və köməkliyi. Çox gözəl. Və bu bir ustad dərsi olacaq, əziz tamaşaçılarımız. Bilirsiniz ki, biz verilişimizdə müxtəlif incəsənətin, sənətimizin, mətbəximizin müxtəlif nümunələri ilə bağlı, müxtəlif istiqamətləri ilə bağlı ustad dərsi keçirik. Bugün də ağa müəllim bizə ustad dərsi keçəcək. Deməli, söhbət tərs dolmanın hazırlanmasından gedir. Və səhv eləmirəmsə, ölkəmizdə müxtəlif festivallar keçirilir və bu festivallarda redaktor söylərdi ki, dolmanın 350-dən çox növü nümayiş olunub indiyə qədər. Düzdür. Mən o haqda danışacağım sizə. Deməli, bildiyimiz kimi 2016-cı ildə beynəlxalq festival keçirildi Azərbaycanda. Dolma festivalı və Azərbaycandan 24 bölgədən qatıldılar. Münsiflər heyətinə Azərbaycanın 24 bölgəsindən 381 çeşid dolma təqdim olundu. Aha, mikrofonu biz istifadə eləyək, bəli, Turan. Bu sanki ləvəngi yoxşuyur onun. Çin hazırlanması yox, amma o da zirincdən istifadə olunub. Deməli, 2016-cı ildə dolma festivalı oldu Azərbaycanda və 24 bölgəmizdən qatılan iştirakçılar münsiflərə 381 çeşid dolma nümayiş elətdirdilər və nəzərə alsaq ki, bir çox bölgələr də qatılsaydı, 381-dən çox dolma növü təqdim etmiş olardılar. Bugün artıq 450-yə qədər gəlib çatmışdı dolma növləri. Ağa müəllim, bax, burada səhvimizə bu almadır, elə soyulmuş alma dilimlənir. Mal əti. Bəli, orada can ətidir, deməli, toyuq ətidir, almadır, zirincdir. Kişmişdir və qara gəvalıdır. Şefin xüsusi sosuyla hazırlanmış bir salatdır. Sosun tərkibi nədən ibarətdir? Sos, belə deyək də, mən özüm onun mayonezin yüngürləşdirilmiş bu formasıdır, amma mayonez qatqısı yoxdur. Orada heç bir qatqı yoxdur. Tam sağlam sosdur. Belə deyək, mayonezi mən özüm hazırlayıram. Yəni, orada biz qaymaqla falan, yəni biz onu yüngürləşdirirəm ki, onu yiyəndə mədədə ağırlıq hiss olunmasın. Çünki biz nəzərə alsaq ki, salat açar rolunu oynayır. Yəni, salatı yiyəndə sonra biz ana yeməyi də yiyəcəyik. Ona görə salatda sos biraz yüngürləşdirməli olmalıdır ki, bu salatdır. Oysa ana yeməkdir. Bəli, ana yeməkdir. Bəh, bəh, bəh. Elnur, sən efirə baxma boyun. Elnuru bugün mən əvəz edəyərəm. Elnurun yeri məlum. Onu deyim ki, Elnur məni öldürəcək. Bəli, hazır olun buna. Elnur məlum burada nə vaxt məni dəvət edib, mən yeməksiz gəlmişəm buna. Ona görə. Deməli, 2017-ci ildə... Özü də iki yemək bir yerdə. Salat və ana yemək. Fürsət düşüb əlimə, ona görə sizlə şeylər çatdım. Deməli, 2017-ci ildə UNESCO-nun Bəşəriyyətin Qeyri-Mədəni
birisinin qorunması ilə bağlı, deməli, hökumətlər arası 12-ci deməli iclasında Azərbaycanın dolma haqqında müraciəti yeşdilliliklə qəbul olundu və Azərbaycan artıq dünya tribunasından öz sözünü demiş oldu. Bəli. Və 381 çeşid, mən bayaq vurğuladığım kimi 2016-cı ildə təqdim olunan dolma toplandı və qida texnologlarının iştirakı ilə 381 çeşid dolma kitabı Mehriban xanım Əliyevanın, birinci vice prezidentimizin adına ithaf olundu. Və biz əgər bu festivalı etməsəydik, festival olmasaydı, bəli, yəni o kitab da ərsiyə gəlməyəcəkdi. Bəli. Çox gözəl. Davam edirik. Sarımsağın qoxusu gəldi. Bu sousdan gələn qoxu idi. Necə? Yox, bu azca mən sarımsağ vurmuşam. Bax, siz, amma bunun qoxusu yoxdur. Ötən dəfə Vəfa xanım, bizim dietoloq söylədi ki, sarımsağ yedikdən sonra Mixail çeynədikdə və ya keşniş toxumu onun iyini aparır. Soğan dünən qurudulub. Aa, bu necə qurudulur soğan? Deməli, 60 dərəcədə 4 saat. Slice olunandan sonra 60 dərəcədə 4 sobada. Saat bəli, sobada qurudulur. Yəni bu öz məhsulumuzdur. Yəni istənilən halda evdə mən də onu qura bilərəm, yəni ki, təbii ki 4 saat ərzində 60 dərəcədə. 60 dərəcədə 4 saat ərzində. Ağa müəllim, bəs belə deyək, ana yeməyimizin hazırlanması hansı texnologiya əsasında aparılır? Onu biz indi deyəcəyik, amma söyləyəcəyik. Amma bu məqamda Yüzər Fərəcovanın ifası var. Bəlkə onu dinləyə-dinləyə siz də orada iş görəsiniz, daha da belə deyək də daha yaradıcı olsun da bizim söhbətimiz. Elə? Buyurun. Dadacaqsınız, dadacaqsınız, bəli. Sahil var.
ki, biz küsürük. Biz hər zaman sizi burada görməyə şadıq və gözəl ifanızla. Təşəkkürümüz bildirik. Gürzar Fərəci var, minnətdarıq. Və kimsə küsərsə də, əlbəttə ki, belə yeməklərdən çox-çox hazırlamaq lazımdır və dadmaq lazımdır. Çünki deyirlər ki, kişilərin ürəklərinə gedən yol həm də mədələrindən keçir, əziz xanımlar. İndi bu haqda biz sizə ətraflı məlumat verəcəyik. Mən də tez mədəmə çatsaydı. Ağa müəllim, bəlkə nəhayət ki, təklif eləyəsiniz. Turala, bir söhbət edək. Siz diqqət etsiniz, burada mən solcu gördünüz ki, yəni belə bir belə deyək, orada yəni ayırdım yeməkdən, belə deyək. Nəyə görə? Çünki adam var ki, dolmanı quru sevir. Aha. Adam var sozu ilə sevir. Ona görə onu sıxıb dolmanın içinə. Aha, bax, belə sıxırsan. Bəli, yəni o hamısını. Bəli, yəni bu içəridə olanda buyur, sıxıb bura. İçərisinə də sozu. Bunu yəni, ye. Çünki o biri hələ ki soz hələ bir ana yeməkdən ayrılmış vəziyyətdə olur. Aha. Deməli, ağa müəllim, tərs dolmanın hazırlanması necə? Deməli, bildiyimiz... Bu ləvəngi olur içində. Elə bir. Yox, yox. Ləvəngidir, yoxsa ətdir? Deməli, orada ətdir, quzu ətidir, nanədir, ondan sonra yumru düyüdür və bildiyimiz quyruq yağıdır. Yəni, bildiyimiz içliyidir, dolma içliyidir təbii ki. Və bu tərs dolma olduğuna görə artıq ətə bükülür. Bunu can ətinə də bükmək olar, quzu ətinə də bükmək olar, toyuq ətinə də bükmək olar. Yəni, zövqlərə uyğun olaraq hər növünü istifadə etmək olar. Aha. Çox gözəl. Və üzr istəyirəm, toyuq ətini necə? Döyürsən onu? Bəli, döyürük onu. Döyürsən? Aha, aydındır. Sosdakı sizin hazırladığınız sosdur, bəli? Yox, sos, dolman öz sosudur. Aha, su, öz sos. Su, hansı suyun içindəki pişir, yəni o, biz o, su əlavə edirik. Yəni o suyu biz ətdən ayırırıq ki, adam var ki, sundan sevmir, bəli. Xoşlamır. Yəni xoşlamayanda artıq onu götürüb qırağa qoyur və quru halda yeyir. Aha, aydındır. Məsələn, soğusdan datladım. Bəs sən qurudulmuş soğanı niyə yemədin? Kitab da sizə... Təşəkkür edirəm və mən bu kitabı qaytarmaq fikrim yox idi. Tural gözünü də çəkdim. Tahir müəllimin özünə imzalatdırmış. Təşəkkür edirəm. Yemək sənin, kitab mənim. Olar. Nə deyirsən ki? Laf yaxşı. Salatın da bəlkə dadına baxasan, Tural. Olar, məmuniyyətlə. Buyur. Salat kəsilir mi? Yoxsa necəsə onun qaydası var? Yox, kəsilir. Yemək qaydası necədir onun? Burada hər şey hazır, yəni... Amma hər şeydən qarşı götürsəz, lap yaxşılar. Dadı tutmaq üçün. Zirinç suda saxlanılır müəyyən müddət ərzində? Təbii ki, yoxsa... yuğulur, təmizlənir. Bəli. Suda saxlanılır. Ondan sonra quruyandan sonra salata əlavə olunur. Aha. Təbii ki. Çox gözəl. Buyur, bizim degustator. Bugün bu missiyadasan. Bir qurman kimi deyə bilərəm ki, mükəmməldir. Aha. Lakin dolmanı mən daha çox sevdiyim üçün, dolma mənim üçün daha... Dolma bizim başımızın tacıdır, Azərbaycan mətbəximizdir, mədəniyyətimizdir. Ama da oradan dağıdır. Bu da bir sosdur, yəni dolmanı da bilir. Bəlkə sən bu tikəni sosa batırıb yiyəsən? Siz deyəsən, Natavan Abbaslını kökətmə əvəzə mənə də bu verilişdə kökətləcəksiniz. Yox, bir dəfə ilə heç nə olmaz, narahat olma. Biz isə ağa müəllimdən, bax, bu kitabın hazırlanması haqqında danışarıq. Bax, Azərbaycanın bayaq dediyi də 350 dolması var. 381. 381 hətta. Hətta biz 450-yə qədər gəlib çatıb, artıq kitab çapa verildiyinə görə... Bəzi, inşallah gələn çaplarda o növlər hamısı, yəni kitabı da göstərəcək. Çox gözəl. Çox tatlıdır. De, həmişə... Bəli, üzr istəyirəm. Dadlıdır. Əla. Sosla dadlıdır, yoxsa, bax, növbəti sos, öz sosu ilə, öz sosu ilə daha ləzzətlidir. Aha. Əlbəttə, hər kəsin bir ağız dadı var, mən isə bir qədər sonra söyləyəcəm bundan bağlı fikrimi dadandan sonra. Və əlbəttə, bax, bu kitabın əslində xaricdə də təbliğatı lazımdır, axa məlum. Həmişə mən onu demək istəyirdim ki, həmişə mənə sual verilir. Bəli. Məsələn, bir zəhərlənmə olanda bizə axtar tapırlar ki, qida texnologi kimi fikrinizi bildirin, filan zəhərlənmə oldu, məsələn, filan. Hər zaman bizə sual verir. İndi mən sual vermək istəyirəm ki, bu kitab ermənilərin əlində olsaydı nə olardı? Bax, çox təbii. Silah kimi, bəli, təbii ki, silah. Bizə istifadə olunardı, düzdür. Ona görə də mən çox xahiş edərdim kütləvi informasiyalardan ki, bu kitabı geniş, yəni dünyada tanıtdırsınlar. Silahdır da, bu hazır silahdır. Azərbaycan Milli Kulinariya Mərkəzi bunu toplayıb. Yəni bu, təbii ki, bizim borcumuzdur bunu toplamaq, yığmaq,
çapa verdi. Amma onun təbliğatı ki, yəni kütləvi informasiyaların əlindədir və onların əlində böyük bir silah var. Kitab satışda var mı? Satışda var mı? Satışda bəli var. Aha, çox gözəl. Bax burada mən vərəqləyəm, biləsi var, Kəlbəcərin dolması olan quzu qarnı dolması maraqlıdır. Daha sonra Cəbrayıl Şuşada bişən badımcan dolması, qatıq daçın belə deyək də istifadə etməklə Füzuli, Xaçmaz, Ordubad, Şuşada soğan dolması, Xaçmazın yerkökü dolması, Lənkəranın limon dolması. Ay nə gözəldir. 24 bölgədən Füzuli, Qəbələ, Zaqatalada kələm dolması. Bəli. Çox gözəl. Çox vaxt biz kommentlərdə rast gəlirik ki, deyirlər əşinə deyə kökün içinə əti doldurublar, qoyublar, adını qoyublar. Xeyr, biz bunu özümüzdən, öz başımızdan eləmirik. Təbii ki, bu Azərbaycanın mədəni irsidir, bəli, mədəniyyətidir. Bunu 24 bölgədən gətirib təqdim ediblər və o toplanaraq, Azərbaycanın regionlarından toplanaraq kitab halına gəlmişdi. Ona görə də biz yəni komment yazanda və yaxud nəsə bir fikir bildirəndə araşdırmalıyıq, bilməliyik. Məsələn, bir məqalə yazanda araşdırırıq ki, məqaləmizdə səhv olmasın. Ona görə də komment də məqalə kimi bir şeydir. Ona görə komment yazanda və yaxud bir rəyif yazanda hər zaman diqqətlə araşdırmaq lazımdır. Bəli. Və Azərbaycanın mədəniyyətinə toxunmaq olmaz, xalq mədəniyyətinə ümumiyyətlə toxunmaq olmaz. Azərbaycan mətbəxi, Azərbaycan kulinariyası böyük bir mədəniyyətdir və olduğu kimi də xalqın içindən necə çıxırsa, biz onu elə də təqdim edirik. Bəli, əlbəttə belədir. Biz bu barədə danışacağıq, ağa müəllim, amma bu məqamda gözəl bir ifamız var. Anar Şuşalı evləri var, xana xana oxuyacaq. Xalq musiqimizdir. Azərbaycan musiqi mədəniyyətindən, bax o deyir sizə, dəymək olmaz, toxunmaq olmaz. Olduğu qədər, olduğu kimi təqdim olunmalıdır. Anar Şuşalı da gözəl klassik ifası ilə elə onu olduğu kimi ruhun təqdim qıdası edəcək. Bəli, ruhunun, ruhumuzun qıdası musiqi. Çox sağ olun, Anar Şuşalı. Minnətdarıq. Beləcə, biz tamaşaçıları da göstərmək istəyirik. Çoxlu medallar var. Elə mən birini keçirmişəm boynuma.
Və ağa müəllim, əlbəttə bu medalların sayı hesabı yoxdur bu il ərzində əldə etdiyimiz göstəricilərdə və əlbəttə bu medallar, bu dəyərlər Azərbaycan mətbəxinə verilən bir dəyərdir. Deməli, biz bildiyiniz kimi İstanbulda bu yaxında Qastran festivalda olduq və 48 ölkədən ora qatıldılar. Azərbaycanı da orada bizim nümayəndələr təmsil edirdi. Bəli, Tahir müəllim idi, mən idim və Günnar xanım biz münsiflərdə idik. Günnar xanım münsiflərdə olmağına baxmayaraq, baş texnolog olmağına baxmayaraq, qızıl medal quzu sinifinə girdi və sübut etdi ki, yəni mən jüri olsam da, Yəni, görüntülər artıq ekranda qızıl medalı hələ də saxlamışam. Yəni, qızıl medal qazandı və orada bizim iki yetirməmiz var idi. Anar Qasımov hazırlamışdı şefimiz və mən hazırladığım yetirmələr də deməli, bir qızıl gümüş dollar götürdü. Nailə xanımla, Qurbanəli, onları da təbrik edirəm. Təbrik edirəm. İnşallah, gələcək planlarımızda da olimpiyada var. Bəli. Yəni, biz bildiyiniz kimi həmişə nəticə ilə gəlmək xoşdur, sevirik. Onu deyə bilərim ki, olimpiyada ilə bağlı güclü hazırlıqlar gedir. Demək olar ki, hər həftə biz görüşürük, görüşlər keçirdirik və olimpiyadada hazırlanan deməli, yeməklər, 120 nəfərə hazırlayacaq yemək ki, onun üstündə məşqlər gedir, hər dəfə treninglər olur, məşqlər olur. Səhəmsə 4 ildən bir keçirilir. Bəli, 4 ildən bir. Bu dəfə Stuttgartda olacaq inşallah, Almaniyada. Həmişə olduğu kimi biz əlbəttə biz ki, sizdən böyük nailiyyət və iddialıyıq ki, Azərbaycanın bayrağını hər zamanki kimi dalğalandıracaq. Inşallah. Çox sağ olun. Biz sizə təşəkkür edirik. Azərbaycan mətbəxini bu səviyyədə təbliğ edirsiniz, təmsil edirsiniz. Əlbəttə ki, uğur bizim olacaq, qələbə bizim olacaq. Azərbaycan mətbəxinin və mütəxəssislərinin olacaq. Təşəkkür edirik. Nə qədər maraqlıdır ki, biz hətta bizə ayrılan vaxtı da bir balaca ötdük və qonağımızı tamaşaçılarımıza, qonaqlarımıza bir daha təqdim etmək istərdim. Azərbaycan Milli Kulinariya Assosiasiyasının İdarə Heyətinin üzvü qida texnologu Ağa Salamov və aşbaz Cangir Əsgərov. Minnətdarıq sizə, çox sağ olun ki, bizə bizimlə oldunuz. Əllərinizə sağlıq, çox tatlı idi. Mən sizə bunu verilişdən sonra söyləyəcəm, çünki hələ imkan tapıb ondan dada bilmədim. Əziz tamaşaçılarımız, əziz xanımlarımız, hazırlayın. Bax, gözəl mətbəx nümunələrimizdir və biz də bu missiyaya xidmət edirik ki, bu nümunələri daha çox təbliğ edək sizin əlbəttə ki, sizin hazırladığınız hər yemək ağız dadına uyğun gələcək bizim əlbəttə ki, evladlarımızın. Onlar da mətbəximizi daha çox sevəcəklər. Biz sizə uğurlar arzulayırıq. Bizi izləyən hər bir tamaşaçıya bir daha sabahınız xeyir olsun söyləyirik. Gününüz uğurlu olsun söyləyirik. We'll be right back.